Akşamın xeyir İlyas kişi. Akşamın xeyir, toydu bayramdı belə vurmuşsan. Ha? Elə toydu bayramda vururlar bəyəm İlyas kişi. Onda hansı dərddir səni belə lülqəmbər eləyəm? Dərd? Ha, dərd. Dərd vardı. İndi yoxdur İlyas kişi. Yoxdur. İlyas kişi, sən mənim atamın dostuydun axı. Davada da bir yerdə vuruşmuşsuz, xətrini çox istəyirdin, ha? Bəs məndən niyə zəhlən gedir? Heç üzümə də baxmaq istəmirsən. Niyə? Çünki atan kişi adam idi. Halal çörək qazanırdı. Deməli mən ələyirəm, ha? Haram çörək yeyirəm. Nə olar, sən deyən olsun. Yaxşı, bu halallıqla sən özün nə qazanıbsan, hə? Təzə imarət tikdirmisən, kalan pulun var, yoxsa maşın alıbsan? Vur tut bir dənə qızım var, onu da fərri başlara verə bilməmsən. Qızımın fərdi sənə qalmayıb. Əlbəttə mənə qalmayıb. O kim, mən kim? Veribsən bir səfəhə, cibində bir qəpik pulu yox, başında da ki, ağılı. Allah bilirində aralarda veyillənir. Qızın da ki, maşallah. Ərsiz arvad, yüyənsiz at. Öz kefində. Sənin nə yuvanın quşu olduğunu bilirdim, amma belə əclaf olduğundan xəbərim yox idi. Yox, əşi. Çəkil gözümün qabağından. Ciyərimi çıxardardım. Heyv ki, yaşımın bıçağında sənin kimi haramzadıya əl bulamaq mənə yaraşmaz. Bərəkallah, belə qeyrətli kişisən. Ged elə mexanikin ciyərini çıxart da. Özü bilir niyə görə. Bu saat səni it kimi boğaram, əclafın biri əclaf! İlyas əmi! İlyas əmi! Nədir ha bu? Oturun gedək! Ay Salman, bunu oyunda açdı başımıza. Cəhənnəm olsun! Əhməkdi, gəl çağırdın, kişi deyəsən ölüb.